Асан радиода Авропадасан. Hər vaxtınız xeyir, Asan Radio dinləyiciləri, 100 FM dalğasında Avropadasanın xüsusi buraxılışıdır. Sizinlə mən, Şəfəq Mehrəliyeva, bugün Avropa bölgəsində necə təhsil almaq barədə danışacağım. Zənnimcə bunu öyrənməyin ən yaxşı yolu bu həftə sonu Hilton Bakı otelində keçiriləcək Avropada təhsil sərgisinə başvurmaqdır. Bu sərgidə Almaniya, Belçika, Fransa, İspaniya, İtaliya, Latviya, Malta, Polşa və Yunanıstandan Avropanın aparıcı universitetlərinin nümayəndələri iştirak edəcək. Onlarla birbaşa görüşə və Avropada təhsillə bağlı bütün suallarınızı ünvanlaya biləcəksiniz. Eyni zamanda Avropa İttifaqının Erasmus Üstəgəl təhsil qrantı proqramı ilə yaxından tanış olacaqsınız. Sərgidə iştirak etmək üçün sadəcə studyineu.az web səhifəsinə daxil olub, registration, qeydiyyat düyməsini tıklayıb qeydiyyatdan keçmək lazımdır. Sizi 18-19 noyabrda Hilton otelində tək Avropa universitetlərinin nümayəndələri və məzunları deyil, həm də Avroviziya mahnı müsabiqəsinin azərbaycanlı iştirakçıları da gözləyəcək. Samirə Əfəndi, Nadir Rüstəmli, Tural Turan təhsil arzularınıza canlı ifaları ilə qanad verəcək. Bu təhsil bayramından daha nələri gözləmək olar? Bu barədə Avropa İttifaqının Azərbaycanda strateji kommunikasiya layihəsinin eksperti Aynur Bəşirova ilə danışırıq. Aynur xanım, ilk dəfə mi olur bu tipli Avropada təhsil sərgisi? Avropada təhsil sərgisi artıq 2-ci ildir ki, Azərbaycanda keçirilir. Ötən il, bu il və inşallah qarşıdakı illərdə keçirilməyi nəzərdə tutulub. Bu ilki təhsil sərgisi keçən ilkindən bir qədər fərqli konsept üzərində qurulub. Biz çalışdıq ki, insanlara təhsilin onlar üçün böyük avantaj, böyük bir kapital yaşamları üçün vacib bir element olduğunu çatdırmaqla yanaşı. Eyni zamanda təhsilin özünün bir bayram insan üçün bir xoşbaxtlıq, bir mutluluq olduğunu çatdıraq. Bunun üçün bizim təhsil sərgisi üç çox sərgilərdən fərqli olaraq elə bayram ruhiyyəsində keçəcək. Bu məqsədlə həm ümumi konsepsiyada dəyişikliklər var. Məsələn, sərgiyə gələnlər bunu adicə nə zalın dizaynından görəcəklər. Və birinci günün sonunda biz həm öyrənək, həm əylənək şüarına səs verərək saat 6-nın yarısında artıq kiçik bir konsert düzənləyəcək. Bu Avroviziya iştirakçıları Samirə Əfəndinin, Nadir Rüstəmlinin və Tural Turanın bizim gənclərə bir töhfəsi olacaq. Avropada təhsil dedikdə biz bir gənc üçün hansı üstünlükləri nəzərdə tuturuq? Ümumiyyətlə, təhsil özü bir üstünlükdir. İstəyir Avropada təhsil olsun, istəyir dünyanın başqa bir yerində olsun. Amma Avropada təhsilin öz üstünlükləri var və bunu məncə bu dəqiqə Şəfəq xanım mən çox xırdalamaq istəməzdim. Ona görə ki, bizim dünyamızda bu dəqiqə çox açıq bir dünyadır, virtual dünyadır və insanlar çeşitli məlumatlara malik olurlar təhsil barədə. Amma mən təhsillə bağlı pedaqoq kimi, yəni uzun illər universitetdə çalışmış bir müəllim kimi demək istərdim ki, tələbələr təhsili hər zaman kapital olaraq maddi məsələlərə bağlamayın. Yəni, mənim yaxşı təhsil almağım üçün hökmən müəyyən qədər imkan para lazımdır. Bu düşüncə ilə bu işə başvurmayın. Biz təhsil imkanları deyəndə ilk növbədə siz öz potensialınızı arxalanın və bu potensial ilk növbədə sizin yetənəyiniz, bacarığınız və zəhmət çəkməyə nə qədər hazır olmaq potensialınızdır. Mən üzümü tutub gənclərə bunu səslənmək demək istəyirəm ki, siz əgər zəhmətə hazırsınızsa, gəlin hökmən dənəyin. Deməyin ki, ay birdən bu mənim üçün əl çatmaz olar. Əl çatmayan bir şey yoxdur bu dünyada. Əgər siz zəhmət çəkmək, dənəmək istəyirsinizsə, üzümü valideynlərə tuturam. Əziz valideynlər, bu günlər bizim təhsil sərgimizin keçirildiyi 18-19 noyabr məktəblərdə tətil günlərinə düşür. Övladlarınızı məktəb illərindən təhsil sərgilərinə gətirin. Onlar sizin görmədiklərinizi görə bilərlər. Və yaxud siz ikiniz birlikdə ortaq məxrəcə gəlib eyni bir istiqamətdə baxa bilərsiniz. Tələbələrimizin valideynləri nələr öyrənə bilərlər bu sərgidə? Sərginin foyesində tələbə həyatı adlanan bir göşə təşkil edirik. Bu göşədə kimlər olacaq? Avropa universitetlərinin məzunları olacaqlar. Onlar bütün gün ərzində oxuduqları ölkələr haqqında bizim gələcək məzunlara və onların valideynlərinə məlumat verəcəklər. Bu məlumat
sizin sərgidə universitetlərdən aldığınız məlumatlardan fərqli məlumatdır. Yəni bu informasiya sizə həmin ölkədə tələbə güngüzaranı, adicəni çörəyi hardan alın, yataqxananı harada tutum, hansı yataqxanada qalmaq və yaxud hansı ev şəraiti yaxşıdır, bir aylıq dolanışıq nə qədər paraya başa gələr, bu kimi suallar və sizin ağlınıza gələn, sizi maraqlandıran, sizi düşündürən, amma cavab tapmaqda çətinlik çəkdiyiniz suallara cavab tapa bilərsiniz. Bu da çox rahat bir ortam olacaq. Yəni, kreslolar, bistro masaları olacaq ki, onların arxasında siz oturacaqsınız. O masaların üzərində həmin ölkələrin bayraqları, adları yazılacaq və eyni zamanda sizinlə həm söhbət olacaq, məzunların adları yazılacaq. O ki, qaldı o məzunları necə tapacaqsınız? O məzunlar məzun olduqları universitet ətlərin tişörtlərində olacaqlar. Siz çox rahatlıqla onları görəcəksiniz. Və yaxud hər hansı bir sualınız olarsa, onları tapmaqda çətinlik çəkərsinizsə, bizim sarı köynəkli könüllərimiz sizə yardımcı olacaqlar. Aynur xanım, sonda qeydiyyat məlumatımızı bir daha xatırladaq. Siz Study in EU as linkindən bizim sərginin səhifəsinə daxil olursunuz. Aşağıda görəcəksiniz registration yazılıb. Registration sözünü tıklayan kimi növbəti səhifəyə registrasiya keçəcəksiniz. Sağ tərəfdə reserve spot özünə yer saxla hissəsi var. Bir nəfər bir yer ala bilər öz üçün sərgidə. Başqa adamı, ailə üzvünüzü də artıq onun e-mail ünvanı ilə qeydiyyatdan keçirəcəksiniz. Əgər sizin üçün bu çətin olarsa və yaxud ola bilsin ki, valideyindir, o qədər də deyək, kompüterlə, bilgisayarla arası yoxdur və yaxud əlinizdə həmin zaman internetə giriş yoxdursa, çıxışınız yoxdursa, heç problem deyil. Siz 18-də 19-da Hilton otelinə gələ bilərsiniz. İkinci mərtəbə, sevda zalı, sərginin qapıları birinci gün saat 10-dan axşam saat 6-ya qədər üzünüzə açıqdır. İkinci gün isə saat 11-dən 5-ə qədər üzünüzə açıqdır. Bax belə, Avropada təhsil almaq arzunuzu gerçəkləşdirməyin əsl vaxtıdır. Avropadasan proqramı da 18-19 noyabr tarixində Hilton Bakı otelində Avropada təhsil sərgisində olacaq. Bəlkə də növbəti müsahibimiz siz olacaqsınız. Sərgidə görüşənə dək. Futures in the air, can feel it everywhere, I'm blowing with the wind of change. Asan Radio'da Avrupa'dasan.